Türkiye'nin Sakarya vilayetinde yerleşen, fişen istehsal eden fabrikte cüzülü partlayış baş verir. Kafkazinfo'nun Hürriyet'e istinaden haberine göre hadisə nəticəsində 4 nəfər ölüb, 97 nəfər xəsarət alıb. Bu barədə ölkənin Səhiyyə Naziri Fəxrəddin Qoca məlumat verir. Prezident Rəcəb Tayyip Erdoğanın təlimatı ilə Daxili İşlər Naziri Süleyman Soylu, Səhiyyə Naziri Fəxrəddin Qoca, Sosial Xidmətlər və Ailə Naziri Zəhra Zümrüd Səlcuq hadisə yerinə yollanıb.